bağçalarda vəziyyət nə yerdədir? Bilirsiniz, pandemiya ilə əlaqədar məktəblər kimi bağçalarda da fasilə yaranmışdı. Oktyabrın 1-dən deyirlər ki, bağçalar da fəaliyyətə başlayacaq. Bəs təhlükəsizlik tədbirləri nə yerdədir? Necə nəzarət olunacaq? Ondan da danışacağıq. Sentyabr ayının 15-dən bağçalar fəaliyyətə başlayıb. Ötən il dərslər hansı qaydada keçirilirdisə, bu ildə eynidir. Sadəcə bir-iki dəyişikliyi var ki, bu da uşaqların dərs prosesinə heç bir problem yaratmır. Girişdə uşaqların əlləri dezinfeksiya olunur, hərarətləri ölçülür. Məsafə gözlənilir, təlim proqramına uyğun şəkildə səhər yeməklərini yiyir və məşğələlərə qatılırlar. 7 ay fasilədən sonra bağçamız dezinfeksiya olunurdu. Hal-hazırda dezinfeksiya alətləri, termometr, hər şeylə təmin olunurdu. Qapıdan girəndə hər bir uşağın kimdən asılı olmayaraq temperaturu ölçülür, işin də həmçinin. Hər hansı xoşa gəlməz hallar baş verərsə, uşaqlarımız izolyasiya olunur. Bunun üçün bizdə xüsusi tibb otağı var, tibb bacısı fəaliyyət göstərir. Əgər hərarət 37-dən yuxarı olarsa, həmən uşaq izolyasiya edilir, uzaqlaşdırılır. Uşaqlara 9 saat ərzində tərbiyyəçilər ciddi nəzarət edirlər. Amma uşaq sayında xeyli azalma müşahidə olunur. Çünki məlum pandemiya səbəbindən bağçalar çox uşaq qəbul edə bilmirlər. 55 qeydiyyatda olan uşaqdan demək olar ki 50%, hardasa 25-26 uşaq qəbul eləmişik. Hər qrupda əvvəllər kontingent sayımız 20 olurdusa, hal-hazırda onun sayı 10-a indirilib. Bu da xəstəliklə bağlıdır ki, yəni sıxlıq olmasın, istilik olmasın, uşaqlar bir-birindən aralı olsun və sərbəst şəkildə fəaliyyət göstərə bilsinlər. Uşaqlar bağçanın girişində valideynlərindən təhvil alınır. Uşaqların sənəd işləri istisna olmaqla valideynlərin bağçaya girməsi qadağan edilib. Bu da valideynlərdə bir güvən yaradır. Və bunun belə olmağı həm uşaqlar üçün yaxşıdır, rahat olursa, valideynlər rahat olur, həm də uşağın özü üçün yaxşıdır. Uşaqları qapıdan təhvil veririk. Onlar ispitlənir, qızdırmaları ölçülür və təhvil verib biz geri qayıdırıq. Günün sonunda bağçalarda hər otaq tək-tək dezinfeksiya olunur və yeni gün üçün gigiyenik qaydalara uyğun şəkildə təmizlənir.